Aziz dostlar, hörmətli izləyicilər. Son vaxtlar siz də gördüyünüz kimi ölkəmizdə gedən böyük quruculuq işləri, xüsusilə işğaldan azad olunan yerlərdə gedən böyük quruculuq işləri, tikinti, abadlıq məsələləri çox sürətlə gedir və xalqımız buna baxır, sevinir. Birbaşa mətləbə keçək ki, bu uğurları görənək, qızıqlananlar, bu uğurları, necə deyərlər, gözləri götürməyən bəzi ünsürlər əsasən də xaricdə gedib yuvalanıb oturmuş. O ünsürlər, hansı ki, bunların haqqında biz geniş danışacaq. Yenə də hədiyan söhbətlərindən, hədiyan sözlərindən əl çəkməyərək, qara yaxma kampaniyasını davam etdirərək, ölkəmizin adamları haqqında, ölkəmizin böyük uğurları haqqında böhtan sözlərini yayırlar. Və özləri də hamısı xaricdə oturmuş adamlardılar. Necə bir xalq məsələ, öz sözü var. Sözün var, söz danır. Sözün var, sözü üzə deyil. Yoxsa ki, gedib haradasa yuvalanıb, haradasa sığınıb, yad bir yerlərdə Azərbaycandan uzaq ola-ola Azərbaycanın daxil işlərinə qarışmaqla, Azərbaycanın böyük işlərini görməməklə, bilə-bilə görməməklə, hədiyan sözlər söyləməklə bir az da olsa qan qaraldır. Necə deyərlər, bizim işimizə, böyük iş uğurlarımıza mal olmağa çalışırlar. Təkcə bunu mən demirəm, bunu ictimaiyyət, hamısı, ictimaiyyətin bütün üzvləri, əsas üzvləri, hamısı bütün bunlara qarşı çıxır. Və onlardan biri tanınmış bizim ziyalımız, jurnalist, Azərbaycan Jurnalistlər Birliyinin üzvü, Azərbaycan Fermeri qəzetinin baş redaktoru Nuhari Kərimov. Həmin bütün bunlara baxaraq, onlara öz sözünü demək üçün, öz təşəbbüsü ilə redaksiyamıza qonaq gəlmişdir. Mənim xoş gəlmişsiniz. Çox sağ olun. Bu adamlar yəqin sizi də qəzəbləndirib, yəqin sizi də qəlbinizdə narazılıq hissləri qaldırıb. Onların haqqında nə deyə bilərsiniz? Xüsusilə bu Sevinc Osman qızı deyil. Sonra Cəmil Həsənli deyil. Əli Kərimli deyil. Gültəkin. Gültəkin Hacı Bəyli. Bir vaxt Hacı Yeva idi, indi Bəyli oğlu. Qələmə zahir. Bir vaxt deputat olanda ağız dolusu, uçsuz bucaqsız yüksək təriflərlə Azərbaycanı, Azərbaycanın inkişafını tərifləyən adam, deputat seçilməyəndən sonra ağızı əyri qalaraq böhtan kampaniyasına ruxsat verənlərdən biri də orada. Bütün bunlar haqqında bir ziyalı kimi nə deyə bilərsiniz? Çox sağ olun. Tahir müəllim, çox yaxşı fikirlər səsləndirdiniz sizdə. Bəli, bugün hər bir Azərbaycanlı, hər bir ziyalı, hər bir axsaqqal gedən dünya ölkələrində və Azərbaycanımızda gedən proseslərlə bağlı diqqətli olub, onları müşahidə edib, qənaətə gəlib və özlərinin qarşısında bir real bir məqsəd qoymalıdır ki, haqqı, nahaqqı seçmək, bunları fərqləndirmək və haqsız olan insanlara qarşı da, ədalətsiz olan insanlara qarşı da mütləq öz sözlərini deməlidirlər, etiraz səslərini qaldırmalıdırlar. O cümlədən biri də mən özüm bu məqsədlə bugün bu studiyada müsahibə verirəm. Düşünürəm ki, Azərbaycanımızın ağır taliyyə yüklü məsələsinin böyük bir hissəsinin əhəlli olan bir vaxtda, xüsusilə bizim 20%-dən artıq işğal altında olan torpaqlarımızın işğaldan azad olunması, oradakı terrorist qrupundan təmizlənməsi,
sabit bir məkanın yaradılması, ərazi bütövlüyümüzün təmin olunması bir məqamında və bu işğaldan azad olunan torpaqları işğaldan azad etdiyimiz kimi onu qoruyub saxlanması bizim hər birimizin qarşısında bir elə bir ki, məsuliyyət dayanır. Bu istiqamətdə öz fəaliyyətimizi göstərməliyik və hər bir məsələyə düzgün qiymət verilməliyik. Bax, bu düzgün qiymət verilməsi bir məqamında mən görürəm ki, dövlətimizdə nə qədər sürətli inkişaf olursa olsun, nə qədər böyük nailiyyətlər olursa olsun və bu həqiqətləri görə-görə, bilə-bilə bayaq adların çəkdiyiniz Əli Kərimlidir, Cəmil Həsənlidir, Gültəkin Hacıbəylidir, Qənimət Sahiddir, Sevinc Osman qızıdır və bunlardan da əlavələri var ki, xarici dövlətlərdə özləri məskunlaşıb və Azərbaycanımızın ünvanına ancaq və ancaq qara yaxma, böhtən xarakterli fikirlər səsləndirməklə məşğuldurlar və bizim hər birimiz belə insanlara qarşı öz etirazımızı etməliyim, o cümlədən mənim də borcum da etməliyim. Bu məsələlərə etiraz etməyim başqalarından daha da fərqlidir ona görə ki, bu həmin o böhtən xarakterli fikirlər səsləndirən Əli Kərimli mənim qohumumdur və nəslimizin adından mən ona etirazımı etməyi özümə borc bilirəm. Çünki biz Azərbaycanımızda gedən bu böyük nailiyyətləri, quruculuq, abadlıq işlərini və eyni zamanda düşünəndə ki, dünya ölkələrində Azərbaycanımızı əhatə edən dövlətlərin bütün istiqamətində sərhədləri olan dövlətlər arasında ancaq və ancaq qeyri-sabit mühitin yaşaması görürük. Eləcə də Azərbaycanımızın daxilindəki sabitlik mühitin görürük. Müstəqilliyimizin davamlı olmasını görürük və buna nail ola bilən liderin yanında olmağımız hər birimizin bir vətəndaşlıq borcudur. Bir ziyalı olaraq bir borcumuzdur ki, belə bir uğurları əldə edən dövlət başçısına biz dəstək olmalıyıq və belə qara yaxma kampaniyası aparan adamlara qarşı, insanlara qarşı da öz etiraz səsimizi qaldırmalıyıq, narazılıqlarımızı bildirməliyik. Eləcə də və bu proseslər hələ son deyil, Xankəndindəki olan oradakı o separatçı qüvvələrdən təmizlənməsi, Azərbaycanımızın ərazi bütövlüyünü tam təminatlı şəkildə nail olması bizim dövlətimizin, xalqımızın, ordumuzun ən böyük uğurlarıdır ki, biz bunu həmişə dəyərləndirməyi bacarmalıyıq və o dəyərləndirməyə görə də cənab prezidentimizin apardığı bu siyasətin mövqeyi müdafiə etməklə bərabər, onun yanında, ətrafında özü dediyi ki, dəmir yumruq siyasətini qoruyub saxlamalıyıq. Əgər biz istəyiriksə ki, davamlı şəkildə sabitliyimizi yaşada bilək, əgər biz istəyiriksə, davamlı şəkildə müstəqilliyimizi əbədi edək, bizim xalqımıza, dövlət xalq arasındakı birliyə zəruri ehtiyacımız var və bu birliyi qoruyub saxlamaq hər birimizin borcudur. Bu məqamda, belə bir anda bu zəruri ehtiyac olan prosesə qarşı çıxan, bax bu adların çəkdiyim insanların gedib xaricdə oturub, düşmən qüvvələrdən maliyyələşərək onların sifarişlərini icra edənlərə qarşı mən etiraz səsimi qaldırıram və bundan da sonra davamlı şəkildə onlara qarşı öz etirazımı edəcəyim. Məsələ burasındadır ki, bugünkü gündə cənab prezidentimiz ölkəmizin böyük uğurudur ki, ölkəmizin xarici siyasətində, dünya ölkələrində özümüz görürük, yaxın şərq ölkələrində çox ciddi problemlər, böyük dövlətlər arasında gedən müharibə səviyyəsində olan proseslər, bir sözlə qeyri-sabit mühit yaradan bütün dünya ölkələrində cərəyan eləyən bir vaxtda ölkəmizin sabitlik şəraitində davamlı şəkildə inkişaf etməsi, yaşaması bu bizim ölkəmiz üçün böyük uğurdur, nəticədir. Belə olan halda biz dövlət başçısının bu bacarığını, bu iradəsini, bu cəsarətini, bu davamlılığını mütləq və mütləq yüksək səviyyədə qiymətləndirməliyik və qiymətləndirməklə kifayətlənməməliyik, onun mövqeyində, müdafiəsində dayanmalıyıq. Nəylə? Biz də öz sözümüzlə, fikirlərimizlə, açıq mövqeyimizi ifadə etməklə və belə bir mənfi qruplaşmalara qarşı da etiraz səsimizi qaldırmağımızı şəxsən mən özümə borc bilirəm, hansı ki hesab edirəm ki, hər bir Azərbaycanın üzərində olan bu bir elə bir ki, bir vəzifədir, belə də olmalıdır. Ölkəmizdə
davamlı şəkildə tarixli məsələlərin, o ağır mərhələlərin həyata keçirilən bir vaxtda hal-hazırda məlumatı var hamımıza ki, Qazax rayonu istiqamətində 4 işğal altında olan kəndlərimiz müharibəsiz, itkisiz, qan tökülmədən, yəni işğaldan azad olunursa, bizim ərazi bütövlüyümüzün, sərhədlərimizin qoyulması prosesi sürətlənir və sülh müqabiləsinə biz yaxınlaşırıqsa, belə bir məqamda, belə bir prosesin sürətli inkişafı olan bir vaxtda xalqımıza qarşı, dövlətimizə qarşı, ölkəmizə qarşı olan bu böyük nailiyyətləri görmək hər birimizin nəinki borcumuzu və ona əhsən deyib öz nətər alqışlarımızı etmək bizim zəruri borcumuzu. Mənim etirazım Əli Kərimli kimlərədir, mənim öz əmmi oğludur, onun ətrafında. Məsələn, siz çox düz buyurdunuz ki, Gültəkin Hacıbəyli bir vaxtı Milli Məclisin deputatı idi. Deputat olmayan vaxtda da fikirlər səsləndirmək. Bu aydın məsələdir ki, bu insanlar riyakar insanlardırlar, mövqeysiz adamdırlar, bunlar hərisdilər, paxıldılar. Məhəmməd Peyğəmbərinin belə bir kəlamı var. Deyir, hər bir insanın yaxşılıqlarını mütləq el arasında deməlisən. Əgər demirsənsə, yalalsan, yəni dilin yoxdur, ya da hərisi gedirsən. Bunlar ölkəmizin nailiyyətlərinə həmişə hərisi gediblər və o hərisi ideyaları onları narahat edib və ona da mümkün şərait yaradan xarici dövlətlərdən ölkəmizi gözü götürməyən qüvvələr tərəfindən maliyyələşərək onların sifarişin Azərbaycanımıza diktə edirlər və xalqımız arasında, xalq dövlət arasındakı birliyə sarsıntı mövqeydən münasibət bildirirlər, sarsıntı yaratmaq istəyirlər, ziddiyyət toxumu səpmək istəyirlər. Bu məni narahat edir və mən ona qarşı da etiraz edirəm. Məsələn, Əli Kərimli deyir ki, biz miting keçirmək istəyirik. Yaxşı, bu mitingin səbəbləri olmalıdır, əsasları olmalıdır. Miting keçirmək üçün əlbəttə dövlətimizin də üzərində bir məsuliyyət dayanır. Oradakı təhlükəsizliyin təmin olunması. Məsələn, dünya ölkələrində biz görürük, terror siyasəti gedir. Haradasa bir təxribat siyasəti. Bunları qorumaqdan ötəri orada dövlətin diqqəti ora cəmlənir və yaxud da o şəraitin qorunub saxlanması üçün lazımi səviyyədə tədbirlər planı hazırlayır. Bir tərəfdən biz Qazax rayonunun ətrafında olan, işğal altında olan torpaqlarımızı işğaldan azad olunması üçün oradakı ermənilərin çıxarılması və orada məskunlaşmaq siyasəti aparırıq. Digər tərəfdən Əli Kərim deyir ki, mən də miting keçirmək istəyirəm. Bu görün nə qədər bu dövlətimizə qarşı, dövlətçiliyimizə qarşı olan zid hərəkətlərdir, xəyanət siyasətidir. Buna qarşı mən necə etiraz etməyim? Düz məskunlaşdırırsınız, elədir. Bir də ki, artıq o heç bir mitingə ehtiyac yoxdur, oraya heç kəs getməyəcək. Bəli, onun məsuliyyəti var. Sadəcə həmin o xəbis fikirli insanların su bulandırmaq arzusudur. Tamamilə, əlbəttə ki. Hörmətli və əziz tamaşaçılar, diqqətinizə görə çox sağ olun. Müəllim, siz də gəlib fikirlərinizi bizimlə bölüşdüyünüzə görə təşəkkür edirik. Çox sağ olun. Bugünkü verilişimiz başa çatır. Sağ olun, yeni görüşlərə.